Hörmətli izləyicilərimiz, xoş gördük sizləri. Bu gün Masazır qəsəbəsində əla bir hündür bir ərazidə sərfəli qiymətə 2 mərtəbə 1,6 sot torpaq sahəsində inşa olmuş həyət evimizi təqdim edirik. Masazır qəsəbəsində yerləşir Rıza Talıbov küçəsində geniş bir həyətə malikdir. Əl qapısı ayrı və pultla məsafədən idarə olunan qapısı ayrıdır. Bax bu cürdə evimizin görünüşü var. Evimizin həm torpağın, həm evin çıxarış kupçası var. İpoteka şərtlərinə uyğundur. Evin içinə daxil olaq sizlər üçün göstərim. 4 otaqlı ev 120 kvadrat yaşayış sahəsindən ibarət olan evimizin qiyməti 125 min manatdan satışa çıxıb. İlk öncə salonu təqdim edim sizlər üçün. Evimizin salon hissəsi qəşəng formada, böyük, öz həyətinə baxan pəncərələr və spot, sayrışan spot lampalarla təchiz olunub. Evimizin mətbəx, giriş hol hissə və sanitar qovşaq hissəmiz döşəmədən isitmə. 16 kvadratlıq mətbəx hissəmiz geniş formada həm qazı, həm suyu, işığı və sayğacları, infrastruktur xəttə müxtəlif yaşayış obyektlərinə yaxın bir ərazidə inşa olunub. Yaxınlıqda böyük mega marketlər mövcuddur. Bu isə bax giriş hissəmiz. Burada birinci mərtəbədə olan sanitar qovşaq hissəmiz bax bu cür vəziyyətdə, qəşəng formada keramaqranit, mərmər. Bu da pilləkənimizin quruluş növü. Burada da boş ərazi var, paltar şkafı, qəşəng yığmaq olar burada. Hamısı giriş, döşəmədən isitmə, mətbəx, sağ hol hissə və sanitar qovşaq hissəmiz döşəmədən isitməlidir. Evində torpağında çıxarışı kupçası var. Qəşəng 20 santlıq görürsünüz hündürlüyü, monolit betonun qalınlığı var. İkinci mərtəbədə 3 yataq otağı, balkon, sanitar qovşaq, böyük hol hissə bizi qarşılayır. Balkon hissəmiz görürsünüz. Hol hissə ikinci mərtəbədə böyükdür. 120 kvadrat yaşayış sahəsi var. Bir yataq otağımız, hörmətli izləyicilərimiz. Hər bir otaqla sayrışan gizli işıqlar, çilçıraq yerləri, kondisioner üçün elektrik mənbəyi, evimizin istilik sistemi kombi ilə həyata keçəcək. Bütün sistem xətlər çəkilib, montaj olunub. Burada da gizli işıq var. Bu da evimizin üçüncü yataq otağı, 14 kvadratda buranın ərazisi var. Mərkəzi yola çox yaxın hissədədir. Yəni, bu isə 14 kvadratlıq digər bir yataq otağımız geniş formada. Hol hissəni də görürsünüz. Burada da ikinci mərtəbədə qəşəng böyük hol hissəmiz var. Super bir şəkildə bahalı asma tavan, döşəmədən isitməli və duş kabini üçün əlavə yer ayrılıb. Buyurun hörmətli izləyicilərim, söz sizdə. Evi dair bütün xırdaqla, incə ilə sizlər üçün çatdırdım. 1,6 sotda 120 kvadrat yaşayış sahəsi, 2 mərtəbə 4 otaq, qiymət 125 min manat, real müştərilərə endirim olunacaq və evimizin çıxarışı kupçası hazır vəziyyətdədir. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.